Salam sabahınız hayırlı olsun hürmetli izleyiciler. Dekabr ayının 10'unda yine qar yağdı. İndilik kəsibdir, ancaq hava çəndir, səndən tək-tək düşür. Sulu qardır, yolda gəlmək də asanıdır. Yerə, təkərə yapışır. Qar yağdığına görə bu gün də erkən çıxmışıq. Hələ birinci vaxt 15 dəqiqə var. O biri müəllimlər də gələcək. Bu gün həm də əlamətdar bir gün olacaq. Saat 12-də Bakı şəhərində Azadlıq meydanında parad olacaq. Sağ olun, növbəti videolarda yenə görüşək.